Geniş miqyaslı təlimlərin planına uyğun olaraq, müxtəlif poligonlarda gecə vaxtı və məhdud görmə şəraitində döyüş atışları icra olunur. Müdafiə Nazirliyindən verilən məlumata görə, təlimlərə cəlb olunan qoşunlar silahlanmada olan müasir silah və hərbi texnikanın tətbiqi ilə şərti düşmənin bütün hədəflərini məhv edərək qarşıya qoyulan tapşırıqları yerinə yetirirlər. Anar Kəlbiyev, Bəxtiyar Məmmədov, Azvision TV.